Before starting our deliberations. Zor tətbiq etməklə dövlətlərin ərazi bütövlüyünün pozulması qətiyyən qəbul edilməzdir. Azərbaycan bütün ölkələrin suverenliyi və ərazi bütövlüyü prinsiplərini tam dəstəkləyir. Bu fikirləri prezident İlham Əliyev Qoşulma Məhərcatının 60 illiyinə həsr edilmiş yüksək səviyyəli toplanışında video formatda çıxış zamanı səsləndirib. Ölkə başçısı bildirib ki, beynəlxalq hüququn normaları və beynəlxalq təşkilatların qərarları ilə bağlı ikili standartlar, selektiv yanaşmanın tətbiqi dünyada münaqişələrin ədalətli həllindən mənfi təsir göstərir. Azərbaycan da son 30 il ərzində belə selektiv yanaşmaya məruz qalıb. Benefiting from double standards Striving in international relations. Beynəlxalq münasibətlərdə töhgoyan edən, ikili standartlardan istifadə edən Ermənistan Beynəlxalq hüququn norma və prinsiplərini çobud şəkildə pozaraq təqribən 30 il ərzində Azərbaycan ərazilərinin 20%-ni işğal altında saxlaya bildi. Həm öz ərazisində, həm də işğal etdiyi Azərbaycan torpaqlarında Azərbaycanlılara qarşı etnik təmizləmə hərfi keçirdi. 1992-ci ilin fevralında Xocalı soyqırımını törədərək yüzlərlə mülki şəxsi, o cümlədən 106 qadını və 63 uşağı qətlə yitirdi. 1 milyondan artıq Azərbaycanlı qaçqın və məcburi köçkünün doğma evlərinə qayıtmaq hüququ da daxil olmaqla əsas insan hüquqlarını pozdu. Lakin hərbi təcavüzə və 1993-cü ildə BMT Təhlükəsizlik Şurası tərəfindən qəbul edilən və Ermənistan qoşunlarının Azərbaycanın işğal edilmiş ərazilərindən dərhal, tam və qeydsiz-şərsiz çıxarılmasını tələb edən 4 qətnamənin icrasından imtina etməsinə baxmayaraq Ermənistana qarşı sanksiyalar tətbiq edilmədi. Prezident bildirib ki, müzakirənin davam etdiyi bu illər ərzində Ermənistana qarşı sanksiyalar tətbiq edilmədi. İşğal alan məruz qalanla təcavüz edən arasında fərq qoyulmadı. Ermənistan daha da irəliyə gedərək Azərbaycanın yeni torpaqlar uğrunda yeni müharibə ilə hədəfləyir. Dövlət sərhədi və keçmiş təmas xətti boyu hərbi təxribatlara əl atırdı. Bütün bu cəzasızlığa Azərbaycan ordusu son qoydu. 10 September 27 2020 2020-ci il sentyabrın 27-sində Ermənistan Azərbaycana qarşı genişmiqyaslı hərbi hücum törətdi. Buna cavab olaraq Azərbaycan ordusu öz ərazimizdə əks hücum əməliyyatla başladı və işğal olunmuş torpaqlarımızı azad etdi. 44 günlük vətən müharibəsi nəticəsində tamamilə məğlub edilmiş Ermənistan 2020-ci il noyabrın 10-unda kapitulyasiya aktını imzalamağa məcbur oldu. Azərbaycan özü BMT Təhlükəsizlik Şurasında yuxarıda qeyd etdiyim qətnamələrin icrasını təmin etdi. 30 illik münaqişəyə son qoydu və hərbi-siyasi yollarla ərazi bütövlüyünü və tarixi ədaləti bərpa etdi. Dağlıq Qarabağ münaqişəsi keçmişdə qaldı. Göçmə müharəçatına üzlü dövlətlər tərəfindən Azərbaycanın ərazi bütövlüyü və suverenliyinin daim dəstəklənməsindən danışan prezident İlham Əliyev, vətən müharibəsi zamanı BMT Təhlükəsizlik Şurasının qeyri-daimi üzvləri olan hərəkətin 7 ölkəsinin Azərbaycana verdiyi dəstəyi yüksək qiymətləndirdiyini bildirib. <laughs>